Günün xəbərləri. Daşqın bölgəsinin problemləri həll edilməmiş qalır. Korrupsiya avtonəqliyyat sisteminin təkmilləşməsinə imkan vermir. Neftlə çirklənmiş ərazilər monitoring edilib. Travmatologiya xəstəxanasının binası yandı. Çelyabinskdəki Azərbaycan Mədəniyyət Mərkəzi tədbir keçirib. Azərbaycanın mərkəzi Aran rayonlarında baş verən 20 miqyaslı daşqınlardan 7 aydan artıq vaxt keçsə də, əhaliyə dəyən ziyanın nəticələri hələ də aradan qaldırılmayıb. Bunu dekabrın 24-də Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində keçirilən toplantıda Kür Vətəndaş Cəmiyyətinin koordinatoru Oktay Güləliyev deyib. Kür daşqınlarının təsirinə məruz qalmış insanlar üçün 2 qəsəbə salınıb. Bunlar İmişlinin Telişli və Allah Mədədli kənd sakinləri üçün 104, Saatlının Novruzlu kənd sakinləri üçün isə 178 fərdi yaşayış evindən ibarət eyni adlı yeni qəsəbələrdir. Hər iki qəsəbənin salınması üçün xərclənən ümumi vəsait, eləcə də 2 otaqlı, 3 otaqlı və 4 otaqlı hər bir evin tikilməsi üçün ayrılan vəsaitin həcmi, tikinti işlərini həyata keçirən şirkətlər, onların seçilmə proseduru barədə heç bir məlumat verilmir, deyə o bildirib. Tədbirdə Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev, hökumətin daşqınların nəticəsinin aradan qaldırılmasında yol verdiyi qeyri-şəffaflığa görə, dövlətin müvafiq strukturlarının məhkəməyə verildiyini, amma bütün hallarda verilən şikayətlərin məhkəmə icraatına götürülmədiyini bildirib. Salyanda fəaliyyət göstərən hüquq müdafiəçisi Emil Məmmədov isə Kür çayı ətrafında Tuqay meşələrinin qırıldığını və bu meşə torpağının bəndlərin bərkidilməsinə sərf edildiyini bildirib. Bakının yol nəqliyyat infrastrukturu təhlükəsizlik tələblərinə cavab vermir. Son 4 ildə bu istiqamətdə bir sıra tədbirlər görülsə də, hərəkətin təhlükəsizliyinə mənsil olan strukturlar vəzifələrinin öhdəsindən gəlmirlər. Bu barədə dekabrın 24-də Azərbaycan Regional İnkişaf Mərkəzinin keçirdiyi mətbuat konfransında məlumat verilib. Bakının yol patrul xidmətinə xərclər son illərdə bir neçə dəfə artsa da, yol nəqliyyat hadisələrinin, həmçinin zərər çəkən və həlak olanların sayında azalma yoxdur. Heç kəsə sir deyil ki, ölkədə yol polisində korrupsiya hökm sürür. Amma Gürcüstanda bu problemə son qoyulub deyə Azərbaycan Regional İnkişaf Mərkəzinin sədri Çingiz İsmailov bildirib. Onun sözlərinə görə nəqliyyatın hərəkətinin tənzimlənməsindəki problemləri avtonəqliyyat vasitələrinin sayının artmasının ayağına yazmaq olmaz. Adam başına avtomobillərin sayına görə Azərbaycan Gürcüstandan 5 dəfə geri qalır. Hüquqşünas Kamil Səlimov isə bildirib ki, Bakıda tikinti işləri nəqliyyat infrastrukturu nəzərə alınmadan həyata keçirilir. Hərçənd Nazirlər Kabineti yanında Baş Nazirin müavini Abid Şərifovun rəhbərliyi ilə Yol Təhlükəsizliyi Komissiyası var. O həmçinin qeyd etdi ki, Bakı Şəhər İcra Hakimiyyəti yeraltı və yerüstü avtomobil dayanacaqlarının yaradılması üzrə özəl strukturlarla heç bir iş görmür. Halbuki şəhərdə avtomobillərin dayanması üçün yer qalmayıb. Universitet arasında yol təmir olundu. Dekabrın 24-də Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində Bərabər İmkanlar Mərkəzi İctimai Birliyinin həyata keçirdiyi layihə çərçivəsində neftlə çirklənmiş ərazilərdə ekoloji vəziyyətin təhlili mövzusunda tədbir keçirildi. Layihə Azərbaycan Respublikasının Prezidenti yanında GHT-lərə Dövlət Dəstəyi Şurası və Qaradağ Siment Səhmdar Cəmiyyətinin dəstəyi ilə həyata keçirilir. Biz əsasən Balaxanı, Suraxanı, Binəqədi ərazilərində monitoring apardıq. Daha çox yerli əhali ilə, eyni zamanda bələdiyyə üzvləri ilə də görüşlər keçirdik. Həmin ərazilərdə olan problemləri aşkarlamaq üçün suallar bloku hazırladıq və həmin ərazilərdə yaşayan insanlara təqdim etdik. Bizim müşahidələrimiz göstərdi ki, həmin ərazilərdə vəziyyət pisdir. İnsanların evlərinin yanında neft gölməçələri var və bu da onların sağlamlığı üçün ziyanlıdır, deyə Bərabər İmkanlar Mərkəzi İctimai Birliyinin sədri Rafiq Təmrazov bildirib. Mədən sənayesində şəffaflığın artırılması koalisiyasının üzvü Oktay Gülalıyev isə bildirib ki, bu sahələrə həm dövlət, həm də beynəlxalq təşkilatlar tərəfindən pul ayrılır, lakin bu sahədə vəziyyət ağır olaraq qalır. Biz qurunu görürük və müşahidə apara bilirik, lakin dənizdə nələr baş verdiyindən xəbərsizik. Orada olanlar quruda olanlardan daha təhlükəli ola bilər, deyə Mədən sənayesində şəffaflığın artırılması koalisiyasının üzvü Mübariz Tağıyev bildirib.
Dekabrın 24-də Bakının mərkəzində Üzeyir Hacıbəyov küçəsində travmatologiya xəstəxanasının binasında güclü yanğın baş verib. Yanğın saat 9-a yaxın binanın damında baş verib. Yanğın zamanı binada adam olmayıb. Bina təmirlə əlaqədar çoxdan bağlıdır. Alovun söndürülməsinə ondan çox yanğın söndürmə briqadası cəlb edilib. Ötən əsrin əvvəllərindən qalan bu binanın çox hissəsi taxtadan olduğundan alovun söndürülməsi çətin olub. Saat 11-ə yaxın yanğın lokallaşdırılıb, onun aşağı mərtəbələrə və qonşu binalara keçməsinin qarşısı alınıb. Yanğın söndürənlərin işinə Fövqəladə Hallar Nazirliyinin müavini Etibar Mirzəyev başçılıq edir. O, Obyektiv TV-yə bildirib ki, yanğının səbəbləri hələlik məlum deyil. Qeyri rəsmi məlumata görə isə yanğına qısa qapanma səbəb olub. Rusiyanın Çelyabinsk vilayətində fəaliyyət göstərən Ozan Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri Rafael Quliyev dekabrın 24-də RIA Novosti agentliyində mətbuat konfransı keçirib. O, vilayətdə 7500, Çelyabinsk şəhərində isə 3500 azərbaycanlı yaşadığını, onların əksəriyyətinin Ozan ətrafında birləşdiklərini deyib. Mərkəz 2000-ci ildə qeydiyyatdan keçib və əsas vəzifəsi Azərbaycan mədəniyyətini Rusiyaya tanıtmaq və burada yaşayan azərbaycanlıların cəmiyyətə inteqrasiyasına yardım etməkdir. Biz vilayətdə qonaq deyilik, ona görə də yaşadığımız cəmiyyətə tam hüquqlu inteqrasiya edilmək ilkin vəzifələr sırasındadır, deyə Rafael Quliyev qeyd edib.